Azərbaycan televiziyasının efirində xəbər vaxtıdır. Studiyada mən Lalə Məmmədova. Xoş gördük. Anonslar. Prezident İlham Əliyev Bakıda əsaslı şəkildə yenidən qurulan Nərmanov Parkının açılışında iştirak etdi. Bu il 25 şəhər və rayonda açıq meydançalar tikiləcək. Prezident İlham Əliyev sağlam məhəllə layihəsinin həyata keçirilməsi üçün vəsait ayrılması haqqında sərəncam imzaladı. Növbədən kənar seçkilərə hazırlıq davam edir. İndiyə qədər 401 nəfərin deputatlığa namizədliyi irəli sürülüb. Onlardan 168 nəfəri 13 partiyanın təmsilçisidir. Azərbaycanda ayı 95 markalı benzin 40 qəpik ucuzlaşdı. Bugündən 1 manat 60 qəpiyə satılır. Pakistanda terror aktının qarşısı alındı. Terrorçuların hədəfində hərbçilər olub. Estoniyanın baş naziri Kaja Kallas və hökumət istifa verdi. Kallas oktyabrda Avropa İttifaqının ali nümayəndəsi postunda Josep Borrelli əvəz edəcək. Prezident İlham Əliyev bugün Bakının Nərimanov rayonunda əsaslı şəkildə yenidən qurulan Nərimanov parkının açılışında iştirak edib. Son illər ərzində paytaxtımızda bərpa quruculuq işləri sürətlə davam edir. Yeni layihələr Bakının müasir görünüşü ilə uyğunluq təşkil edir. Bərpa quruculuq işləri zamanı parklara xüsusi diqqət yetirilir. Dünyanın qabaqcıl şəhərləri ilə eyni sırada qərarlaşan Bakı şəhərində ümumilikdə 400-ə yaxın yeni park salınıb və bu proses davamlı xarakter alıb. Son illər ərzində ölkəmizin artan iqtisadi inkişafı bütün sferalara yansımaqda davam edir. Respublikanın digər şəhər və rayonlarında olduğu kimi paytaxt Bakı şəhəri də sanki quruculuq şəhərini xatırladır. Eyni zamanda cari il ərzində paytaxt Bakı şəhərində 10 park yenidən qurulub. Onlardan biri də Nərimanov parkıdır ki, park hazırda açılış mərasiminə tam hazırdır. Prezident İlham Əliyev Bakının Nərimanov rayonunda əsaslı şəkildə yenidən qurulan Nərimanov parkının açılışında iştirak etdi. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov Prezident İlham Əliyevə parkda görülən işlərlə bağlı məlumat verdi. 4,1 hektar ərazini əhatə edən Nərimanov parkı 20-ci əsrin 50-ci illərində salınıb. Park, gəzinti və əyləncə baxımından sakinlərin sevimli məkanına çevrilib. 1960-cı illərdə yaxınlıqda metronun tikilməsi parkın daha da canlanmasına səbəb olub. Bərpa işlərindən sonra unikal dizaynda yenidən qurulan Nərimanov parkında müxtəlif istirahət güşələri, əyləncə qurğuları yaradılıb. O cümlədən uzun müddət yararsız halda olan Fontan Meydanının yenidən qurulması işləri həyata keçirilib. Park ərazisində yeni yaşıllıq sahələri yaradılıb. İstismara yararsız, parkın ümumi görkəminə xələl gətirən tikili və qurğular təmizlənib. Mövcud ictimai yaşayış obyektlərinin fəsadları müasir üslubda, parkın yeni layihəsinə uyğun təmir edilib. Həmçinin yeni işıq dirəkləri, eləcə də idman qurğuları və uşaq əyləncə meydançası yaradılıb.
Qızlar şəhərini xatırladan paytaxt Bakıda bərpa quruculuqdan sonra istifadəyə verilən parklar unikal görünüşü ilə xüsus olaraq diqqət cəlb edir. İstifadəyə verilən Nərmanov parkı da bu xüsusda şəhərin müasir görkəminə uyğun olaraq yenidən qurulub. Parkın mühəndis kommunikasiya xətləri əsaslı şəkildə yenilənib. Ərazi yağış sularının daşınması üçün nəzərdə tutulan xətlərlə təmin edilib. Hazırda Bakı şəhərinin ərazisində 10 megaparkın salınması işləri həyata keçirilir. Bəzi parkların ərazisi genişləndirilir. Ümumilikdə ölkəmizdə yaşıllıq zolaqlarının artırılmasına xüsusi əhəmiyyət verilir. Bu da Yaşıl Dünya naminə həmrəliyi ilinə böyük bir töhfədir. Prezident İlham Əliyev Sağlam Məhəllə layihəsinin həyata keçirilməsi üçün vəsait ayrılması haqqında sərəncamı imzalayıb. Sərəncama əsasən layihə çərçivəsində bu il 25 şəhər və rayonda açıq meydançaların tikintisi və avadanlıqla təchizatı işlərinin həyata keçirilməsi üçün Prezidentin Ehtiyat Fondundan Gənclər və İdman Nazirliyinə ilkin olaraq 1 milyon 900 min manat vəsait ayrılıb. Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğana məktub ünvanlayıb. Məktubda deyilir: Hörmətli cənab prezident, əziz qardaşım, 15 iyul hadisələrinin 8-ci il dönümündə dövlət çevrilişi cəhdinin qarşısının alınması yolunda canlarını qurban vermiş bütün şəhidlərimizin əziz xatirəsini dərin hörmət və ehtiramla yad edir, ailələrinə və bütün Türkiyə xalqına dərin üzünlə başsağlığı verirəm. Qardaş Türkiyənin qan yaddaşına əbədi olaraq həkk olunmuş bu gecədə baş vermiş mənfur çevriliş cəhdi ölkənizin milli maraqlarına, demokratik əsaslarına və hüququn aliliyinə qəsd idi. Müdrik və mərk Türkiyə xalqı vətən, dövlətçilik və demokratiya uğrunda qətiyyətlə mübarizə apararaq və sinəsini sipər edərək növbəti dəfə qəhrəmanlıq dastanı yazdı. Bu hadisələrlə əlaqədar təsis edilmiş 15 iyul Demokratiya və Milli Birlik günü mətin xalqınızın həmrəylik, mübarizlik və milli birlik rəmzi olaraq daim yaşayacaq və əsrlər ötdükcə daha böyük qürurla xatırlanacaq. Türkiyə dövlətçiliyinə qarşı yönəlmiş bu çevriliş cəhdinin dəf olunmasında və bununla da ölkənizi böyük faciələrdən xilas edilməsində şəxsən sizin gördüyünüz təxirə salınmaz qəti addımların və liderliyinizin xüsusi rolu olub. Xalqınızın sizin ətrafında sıx birləşərək dövlətinə, azadlığına və demokratiyasına sahib çıxmaqla dünyaya milli qürurunu, gücünü və sarsılmaz iradəsini bir daha sübut etdi. Azərbaycan xalqı və dövləti ilk dəqiqələrdən bu xəyanəti şiddətlə qınamış və həmişə olduğu kimi qardaş Türkiyə dövlətinin və xalqının yanında yer almışdı. Bu, bizim sevincimizi və kədərimizi birgə paylaşdığımız Türkiyəyə qardaşlıq və vəfa borcumuz idi. Hörmətli cənab prezident, bu yaxınlarda sizinlə Astanada görüşümüzü, apardığımız ətraflı fikir mübadiləsini ən xoş təəssüratlarla xatırlayıram. Əminəm ki, dostluğa, qarşılıqlı etimad və dəstəyə əsaslanan Azərbaycan-Türkiyə əlaqələrini, çoxşaxəli əməkdaşlığını və strateji müttəfiqliyini genişləndirmək, dünyada bənzəri olmayan dövlətlərarası münasibətlərimizi daha da yüksək səviyyəyə qaldırmaq naminə birgə səylərimizi bundan sonra da uğurla davam etdirəcəyik. Sizə möhkəm can sağlığı, işlərinizdə uğurlar, qardaş Türkiyə xalqına daim əminamanlıq və firavanlıq arzulayıram. Hörmətlə, İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti. Bəli, bugün qardaş ölkədə demokratiya və milli birlik günüdür. Türkiyədə dövlət çevrilişinə cəhddən 8 il ötür. 2016-cı il iyulun 15-dən 16-sına keçən gecə Türkiyə Silahlı Qüvvələrinin daxilində gizlənən bəzi qruplar hökuməti devirmək üçün planın icrasına başladı. İstanbuldakı Boğaziçi və Fatih Sultan Mehmet körpüsünü ələ keçirən üsyançı hərbçilər Ankarada Türkiyə Böyük Millət Məclisini bombalayıblar. Dövlət televiziyası və strateji məntəqələr ələ keçirilib. Prezident Rəcəb Tayyip Ərdoğanın ətrafında bir Türkiyə xalqı qiyamçılarla üz-üzə gələrək dövlətin devrilməsinə, ölkədə vətəndaş müharibəsinin başlamasına imkan vermədilər. İyulun 16-sında Türkiyə Silahlı Qüvvələri və polisin keçirdiyi 20 miqyaslı əməliyyat nəticəsində terror təşkilatının törətdiyi cəhdin qarşısı alındı və nəticədə 300-dən çox hərbçi və mülki şəxs həlak olub, minlərlə insan yaralandı. İyulun 15-i ölkədə Demokratiya və Milli Birlik günü və qeyri-iş günü elan edilib, həlak olan qəhrəmanların xatirəsi hər il anılır. Bugün Türkiyənin 90 Min məscidində 15 iyul şəhidlərinin ruhuna dualar oxunacaq.
Azərbaycan Dövlət İqtisad Universitetinin Türk Dünyası İqtisad Fakültəsində 15 iyul şəhidlərini anma, demokratiya və milli birlik günü adlı konferans keçirilib. Bildirilib ki, 8 il əvvəl xalq cəsarətlə meydanlara çıxaraq qəhrəmanlıq dastanı yazıb. Bu çevriliş cəhdi Türk millətinin qanunun aliliyinə sadiqliyini nümayiş etdirən növbəti qəhrəmanlıq dastanı ilə nəticələnib. Türkiyə qlobal problemlərin həllində fəal iştirak edir və haqsızlığa qarşı mübarizə aparır. Azərbaycan və Türkiyə bundan sonra da hər zaman bir-birini dəstəkləyəcək, öz güclərini birləşdirməkdə davam edəcək deyə tədbirdə vurğulanıb. Milli birliyə sahib çıxdı. Bütün dünyadakı olayların aksinə insanlar evinə koşub saxlanmadı. O silahlı örgütə qarşı, top tüfəyə qarşı çıxdılar, meydana çıxdılar. Həqiqətən bu dünya tarixinə keçəcək ən dər olaylardan biridir. Çünki insanlar canında, evladında vazgeçərək sırf vatanı qorumaq üçün hər şeyini fəda etdi və milli birliyini asla təslim etmədi. Mərkəz Seçki Komissiyası növbədən kənar seçkilərdə seçki hüququ ilə bağlı müraciətlərə baxılmasına həsr olunan regional seminarlara start verib. Vətəndaşların seçki hüquqlarını pozan hərəkətlərdən və qərarlardan şikayətlərinin araşdırılması məqsədi ilə dairə seçki komissiyaları nəzdində fəaliyyət göstərən ekspert qrupu üzvlərinin məlumatı artırılacaq, bilik, bacarıq və işgüzar vərdişləri daha da təkmilləşdiriləcək. Tədbirdə şikayət və müraciətlərin xarakteri, araşdırılma müddətləri, ekspert qrupu üzvləri həyata keçirəcəyi tədbirlər, qərarların qəbulu, eləcə də digər mühüm məsələlər izah edilib. Regional seminarların növbəti mərhələsi iyulun 17-sində Gəncə, Naxçıvan, Şəki və Masallıda keçiriləcək. Ümumilikdə ölkə üzrə 125 dairə seçki komissiyasının ekspert qrupu üzvlərini əhatə edəcək. Bu arada seçki hazırlıq təqvim planı üzrə davam edəcək. Namizəd kimi iştirak edənlərin sayı da açıqlanıb. Ayın 13-dən etibarən namizədlərin sənədlərinin qəbul olunması və onların namizədliyinin qeydə alınması prosesinə başlamışıq. Artıq indiyə olan statistikanı diqqətinizə çatdırmaq istərdim ki, 401 bizim pasiv seçki hüququna malik olan vətəndaşımız sənədlərini seçkilərdə namizəd qismində iştirak etmək iddiası ilə dairə seçki komissiyalarına təqdim etmişlər və xüsusilə qeyd etmək istərdim ki, siyasi partiyalar bu aspektdə kifayət qədər fəallıq nümayiş elətdirirlər. Belə ki, bu namizədlər arasında, bu şəxslər arasında təxminən 168 şəxs siyasi partiya təmsilçiləridir və 13 siyasi partiyanı təmsil edir bu şəxslər. Azərbaycanın İrandakı səfirliyi Tehranda fəaliyyətini bərpa edib. Xarici İşlər Nazirliyinin məlumatına görə, səfirlik yeni ünvanda fəaliyyətə başlayıb, səfir və səfirliyin hazırki heyəti İrana qayıdıb. Səfirliyin binasının qarşısında diplomatik mühafizənin təmini üçün müvafiq tədbirlər həyata keçirilib. Hazırda səfirlikdə konsulluq xidmətinin təşkili üçün işlər görülür. Qazaxıstanda keçirilən Birləşdik 2024 Beynəlxalq Əməliyyat Taktiki Komanda Qərargah təlimində Azərbaycan Hərbi Hava Qüvvələrinin aviasiya vasitələri döyüş atışlı təlim məşq uçuşlarını icra ediblər. Şəxsi heyətə təhlükəsizlik qaydaları çatdırıldıqdan sonra hərbi pilotların sağlamlıq vəziyyəti yoxlanılıb. Təlimin planına uyğun olaraq Su-25 ML tipli təyyarələrindən gündüz və gecə vaxtları uçuşların yerinə yetirilməsi, həmçinin müxtəlif hündürlüklərdə çətin döyüş manevrləri üzrə tapşırıqlar yerinə yetirilib. Hərbi pilotlarımız tərəfindən hava kəşfiyyatının aparılması, şərti düşmənə məxsus yerüstü hədəflərin koordinatlarının təyin olunması, onlara zərbələr endirərək məhv edilməsi üzrə tapşırıqlar müvəffəqiyyətlə icra olunub. Rusiya və Çin Hərbi Dəniz Qüvvələri Dəniz Əməkdaşlığı 2024 birgə hərbi dəniz təlimlərinə başlayıb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Təlimin iki ölkənin qlobal və regional sülh və sabitliyi qorumaq əzmini nümayiş etdirmək üçün hazırlandığı qeyd edilib. İlun 17-sinədək gəmi dəstələrinin manevrlərinin aktiv dəniz mərhələsi baş tutacaq. Bu müddət ərzində ekipajlar hava hücumundan müdafiə və dənizdə xilas etmə missiyalarını yerinə yetirəcək, həmçinin sualtı qayıqlara qarşı təlimlər keçəcəklər. Təlimlər çərçivəsində Rusiya və Çin arasında hər tərəfli strateji tərəfdaşlıq və əməkdaşlığın daha da dərinləşəcəyi vurğulanıb.
Bu arada Rusiya ordusu Ukraynada irəliləməkdə davam edir. Rusiya hərbi qüvvələri daha bir yaşayış məntəqəsinə nəzarəti ələ keçirib. Müdafiə Nazirliyi Donetsk vilayətinin Urajaynay kəndinin Rusiya hərbçilərinin nəzarətinə keçdiyini açıqlayıb. Qeyd olunur ki, hazırda minalardan təmizləmə işləri həyata keçirilir. Ukrayna silahlı qüvvələri baş qərargahının ötən gün səhər saatlarında yaydığı açıqlamada deyilirdi ki, Rusiya hərbçiləri həmin ərazilərə 18 dəfə hücum edib. Ordunun akşamki hesabatında isə kəndin adı çəkilmir. Rusiya qoşunları həmin yaşayış məntəqəsinin 2022-ci ildə ələ keçirmiş, Ukrayna hərbçiləri isə 2023-cü ilin yayında əks hücum əməliyyatı zamanı onu geri qaytarmışdılar. 9 aydan çoxdur qanlı müharibəyə səhnə olan Qəzzaya hava hücumları ara vermir. Anklavın mərkəzindəki Nüseyrət qaçqın düşərgəsi növbəti dəfə bombardmana məruz qalıb. Əl-Cəziranın məlumatına görə İsrail ordusunun düşərgənin ərazisində yüzlərlə qaçqının sığındığı BMT-yə məxsus məktəbə zərbələr endirməsi nəticəsində 17 fələstinli həlak olub, 80 nəfər yaralanıb. Fələstinin Vafa agentliyinin məlumatına görə İsrailə məxsus qırıcılar və dronlar Qəzzanın digər ərazilərinə də zərbə endirib. Əz-Zavaydaya, Refaha və Xan Yunisə hücumlar yenə də mülki şəxslər arasında itkilərə gətirib çıxarıb. Ölən və yaralıların sayı hələ ki dəqiq məlum deyil. Pakistanda isə növbəti terror aktı baş verib, terrorçular tərəfindən hərbi obyektə edilən hücumun qarşısı alınıb. Məlumata görə, naməlum şəxslər hərbi obyektin xarici divarı ilə təchizat anbarı arasındakı yolda partlayıcı yüklü avtomobili işə salaraq əraziyə daxil olmağa çalışıblar. Təhlükəsizlik qüvvələri vaxtında tədbir görərək bunun qarşısını almağı bacarıb, bundan əvvəl isə terrorçuların yola yerləşdirdiyi partlayıcı polis avtomobili hadisə yerinə çatmamış partlayıb. Hazırda ərazinin təhlükəsizliyini təmin etmək üçün bölgədə mina təmizləmə əməliyyatı həyata keçirilir. Somalinin paytaxtı Maqadışada da terror aktı törədilib. Kafelərdən birinin qarşısında minalanmış avtomobilin partladılması nəticəsində 9 nəfər həlak olub, 20 adam yaralanıb. Tələfatın artacağı isə istisna edilmir. Hadisə baş verən zaman kafedə yayımlanan futbol üzrə Avropa çempionatına tamaşa edən çox sayda adam olub. Terror aktı nəticəsində həmçinin 10 avtomobil yararsız hala düşüb, yaxınlıqdakı bir neçə binaya ziyan dəyib. Hücuma görə məsuliyyət Əş-Şəbab terror qruplaşması üzərinə götürüb. ABŞ-nin sabiq prezidenti Donald Trump-a qarşı sui-qəsd dünya mediasında gündəm xəbərlər sırasında olmaqda davam edir. Trump-a atəş açılması sui-qəsd cəhdi və potensial daxili terrorçuluq aktı kimi araşdırılır. Bu barədə Federal Təhqiqatlar Bürosunun yaydığı açıqlamada deyilir. İndiyə qədər aparılan araşdırma atəş açan şəxsin təkbaşına hərəkət etdiyini deməyə əsas verir. Bununla belə, qurum hücumda başqa şəxslərin əlinin olub-olmadığını müəyyən etmək üçün istintaq aparır. Sui-qəsdə cəhd edən şəxsin silahı qanuni yolla əldə etdiyi bildirilir. Estoniyanın baş naziri Kaja Kallas və hökumət istifa verib, yeni kabinetin avqustun əvvəlində işə başlayacağı gözlənir. Həmin vaxtadək hazır ki, hökumət vəzifəsini icra etməyə davam edəcək. Kallas Avropa İttifaqının xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi olacaq. İyunun 27-sində Avropa İttifaqı Şurası onun oktyabrın əvvəlində Josep Borrellin yerinə keçməsinə qərar verib. Estoniyanın Ərdövlət televiziya və radio portalının məlumatına görə o istifa ərizəsini şəxsən təqdim etmək üçün ölkə prezidenti Alar Karis ilə görüşüb. Portal qeyd edir ki, Kallas daha sonra İslahat Partiyasının sədri postunu tərk edəcək. Kallas 2021-ci ilin yanvarından baş nazir vəzifəsində çalışır. Rusiyanın Novorossiysk şəhərində tüğyan edən meşə yanğınlarının miqyası genişlənir. Fövqəladə Hallar Nazirliyinin yaydığı məlumata görə yanğın 62 hektar sahəni əhatə edir. İstirahət mərkəzlərindən birində 11 tikiliyə ziyan dəyib, daha 2 mərkəzdə yaşıllıq sahəsi yanıb. Bir nəfər xəsarət alıb, ümumilikdə 6 istirahət mərkəzindən 500 nəfər təxliyə edilib. Yanğınlarla əlaqədar Novorossiyskdə fövqəladə vəziyyət elan edilib, əraziyə 300-dən çox yanğın söndürən və 80-dən çox texnika cəlb olunub. Güclü külək alovla mübarizəni çətinləşdirir.
Əkin sahələrində texniki cəhətdən tam saz vəziyyətdə olmayan kənd təsərrüfatı texnikalarının istismarı yanğınların baş verməsi və sürətlə yayılması təhlükəsini artırır. Bu barədə Fövqəladə Hallar Nazirliyi və Daxili İşlər Nazirliyi əhaliyə birgə müraciət edib, yanğın təhlükəsizliyi tələblərinə ciddi əməl edilməsinin vacibliyi xatırladılıb. Vətəndaşlarımız və bilməlidirlər ki, o cümlədən xüsusilə kəndli fermer təsərrüfat sahibləri ərazidə istifadə etdikləri əkin sahələrində texnikaların istismarı zamanı yaranan nasazlıqların dərhal aradan qaldırılmaması yanğın təhlükəsi yaradır. Belə ki, onların işlək mexanizmləri, dəmir hissələrinin sürtünməsi nəticəsində yaranan qığılcımlar, o cümlədən daxili yanma mühərriklərindən ayrılan qığılcımların, qığılcım söndürücü qurğuların nasazlığı səbəbiylə ətrafa təsiri, əkin sahələrinin yanması və bu sahələrin meşə ərazilərinə, digər təsərrüfat o cümlədən bina və qurğular üçün böyük risk mənbəyinə çevrilməsi kimi hallar qeydə alınır. Əgər əkin sahələrini qəsdən yandırarlarsa, bu zaman onlara İnzibati Xətalar Məcəlləsinin maddələrinin tələblərinə əsasən 400 manatdan 600 manata qədər inzibati cərimə gözləyir, vəzifəli şəxsləri 1500 manatdan 2000 manata qədər, hüquqi şəxsləri isə 5000 manatdan 6000 manata qədər cərimə tədbirləri nəzərdə tutulur. Bugündən etibarən Avro 5 keyfiyyət göstəricilərinə uyğun daxili istehsal olunan AI-95 markalı benzin ucuzlaşıb. 1 litrin qiyməti 40 qəpik ucuzlaşaraq 1 manat 60 qəpik olub. İdxal edilən AI-95 markalı benzinə tələbat yerli istehsal hesabına təmin ediləcək. Və 051-511-1956 qaynar xəttimizdir. Qarşılaşdığınız hadisələr, mövzu, təklif və iradları sosial şəbəkə hesablarımız vasitəsilə bizə çatdıra bilərsiniz. Hadisələrin inkişafını bizimlə izləyin. Növbəti buraxılışlarda görüşürük. Özünüzü qoruyun.